Gəncə Dövlət Regional Kollecinin tələbə və əməkdaşları tibbi müayinə aksiyasına cəlb ediliblər. Şəhər 2 saylı poliklinikanın terapevt, nevroloq, kardioloq, qulaq, burun, boğaz, göz və dəri zöhrəvi həkimlərindən ibarət briqadası 400-ə yaxın tələbənin səhhətini yoxlayıb. Ağciyər xəstəlikləri, eləcə də vərəmin aşkarlanması üçün tələbələr flüoqrafiya müayinəsindən keçiblər. Müayinə zamanı xəstəlik aşkar olunan tələbələr ətraflı müayinə və müalicə üçün tibb müəssisələrinə göndəriliblər. Sağ olsun, səhiyyədən tibb işçilər gəlir və bizi ümumi tibbi yoxlamadan keçirirlər. Bu da bizim kollecimiz və bizim kollecdə oxuyan tələbələr üçün daha yaxşı, uğur verici, ürək açan bir nəticədir. Mənim narahatçılığım gözümdə idi, yəni gözümdə biraz ağrılar var idi, ona görə də gəldim. Sağ olsun həkimlər, heç bir təmənnasız burada dərman yazdılar və indi müalicəni qəbul edir. Kinevral poliklinikadan tibb işçiləri gəlir bizim müayinə edir və kollecimizdəki bəzi tələbələrdə olan problemləri gözündə, böyrəyində və ya ürəyində olan problemləri müəyyən edib onu müalicə etməyimizə kömək edir bizə. Bütün tibb işçilərinə və təşkilatçılarımıza öz minnətdarlığımızı bildirdik.